Necə ki, mən əvvəlcədən demişdim, mən özüm bilərəkdən belə çox bəzənib-düzənib çıxmıram. Səbəb odur ki, mən istərdim ki, insanlarımız insana xarici görünüşünə görə deyil, səsinə, qabiliyyətinə, başqa dəyərlərinə görə qiymət versinlər. Amma bu yaxınlarda bir videomu bilərəkdən biraz tündələdim. Siz təsəvvür eləməzsiniz, məni az qala diri-diri yesinlər. Yəni, at ilxısı, it sürüsü, belə sürü kimi mənim üstümə töküldülər və o sürünün hər bir üzvü də elə bir özünə borc bildi ki, daha çox acılasın. Amma mən sizə bir şey deyim. Bir qadın deməli çox kasıb olur və Allahdan arzulayır ki, Allah ona yetirsin də, yəni ruzi yetirsin. Bunu bir varlı insan eşidir, ateist olur, Allah'a da inanmayan bir insan və gedir köməkçisinə, ona çoxlu göndərir, ərzaq-zat. Deyir ki, soruşsa denən ki, şeytan göndərdi. Köməkçi də aparıb verir. Qadın heç də soruşmur, Allaha dua eləyir, şükür eləyir. Köməkçi soruşur ki, bəs niyə soruşmursunuz ki, bunu kim göndərib? Deyir ki, əgər Allah istəsə, hətta şeytanı belə adamın ayağına göndərər, istəsə şeytanı belə istədiyinə tabe etdirər. Mənim demək istədiyim də budur ki, bu sürünün üzvləri əslində mənə pislik eləmək istədilər, amma video düşdü kəşfətə və məndən heç xəbəri olmayan insanlar, mənə təzə insanlar yazıldı, mənim yaradıcılığımı təzə insanlar tanıdı, daha da çoxaldı izləyicilərim. Necə deyirlər, zər qədrini, zərkər bilər, retro musiqini, gözəl dünya musiqisi, incilərini qiymətləndirən insanlarımız da var, nə yaxşı ki. Və bunların əsas səbəbi nədir? Yəni, insan müəyyən yaşdan sonra roman oxumamalıdır, şeir deməməlidir. İndi mən onlardan soruşuram, sizin zadınız, yəni hünəriniz çatardı ki, Əminə Yusuf qızına bu sözü deyəsiniz. Necə yaşında Əminə Yusuf qızı şeir deyirdi. Yaxud Şövkət Əkbərova, Oktay Axayev, Rəşid Beypudov, onlar ən gözəl əsərlərini elə bu yaşlarda yaradıblar. Sonra deyirlər ki, sən bu milləti niyə pisləyirsən? Mən birinci hamını pisləmirəm. İkincisi də ki, ümumiyyətlə, siz heç bilirdiniz ki, məsələn, bu iş elanlarında elan yazırlar ki, 25-35-45 yaşına qədərdir işə götürə bilirik də. Onun özü konstitusiyaya, insan hüquqlarına ziddir. Məsələn, Avropada belə elan yaza bilməzlər, o cəmiyyət qanunlar onları qınayar ki, siz ayrı seçkilik edirsiniz. Ola bilsin ki, bəli, bəzi qadınlara görə, hətta mən özüm belə utanıram. Yəni, bu TikTok biz təmsil edirik ki, Azərbaycanı əslində təmsil edirik. Elə insanlar var ki, mən utanıram ki, yəni Azərbaycanı bu cür tanımasınlar. Məsələn, İlhamə Elşad qızı, nə bilim, o qalış nömrə 1, Nərminə Abdullayevanı bəlkə görəndən sonra siz cəmiyyətdə belə bir rəy formalaşıb ki, insan müəyyən yaşa çatandan sonra artıq mahnı oxumalı deyil, şeir deməli deyil. Amma yəni, hər kəs də İlhamə deyil, hər kəs də Nərminə deyil, hər kəs də qalış nömrə 1 deyil. Kiməsə nəsə yazanda birinci səhifəsinə bir girin, baxın, görün, ümumiyyətlə sizin səviyyəniz çatırmı bir dənə hərf ora yazmağa. Hamısı da özdə yəni, başı gözü 5 qəpiyə dəyməyən insanlardır, yəni dərd də orasındadır. Və bir şey dediyim, mən əvvəl tutaq ki, o qalış nömrə 1-in səhifəsinə bir ilk dəfə girəndə, mən elə bildim ki, bu insanda nəsə bir problemi var və bunun başqaları, qohumları pul xətrinə bunu çıxartıblar ki, bu çıxsın da efirə. Biri belə xələt ayaqlar görsənirdi, butlar belə rəqs edirdilər, insanlar da orada söyürdülər, nə bilim, mən hələ insanları çoxsunu orada çox danladım ki, siz niyə də, nə işiniz var, niyə söyürsünüz, ola bilsin ki, bunun kimdir yiyəsi, onlar çıxardıb. Amma indi son zamanlar mən girirəm, onun canlılarına mən girirəm və mən görürəm ki, bu əməli başlı belə normal insandır, qəşəng ağlı başında, qəşəng də danışır. Və mən onu da sizə deyim, İlhamə də, qalış nömrə 1 də, Nərminə Abdullayeva da, onlar hamısı sizə layiq, onlar sadəcə sizin nəfsinizi tutub, onlar sizə nə lazım olduğunu bilir və sizə layiq olduğunuzu verirlər. Siz nəyə layiqsinizsə, onlar hamısı sizin əsərlərinizdir. Nəyə layiqsinizsə, onu alırsınız. Başa düşdünüz, ona görə şikayət eləməyin, söyməyin. Tam sizin səviyyənizə uyğundurlar.